Suveren ərazilərimizdə ilk dəfə gerçəkləşən seçkiləri izləmək üçün yenidən Ağdam şəhərinə gəlmişik. Səhər saatlarında biz Ağdamda olduq, 57 saylı seçki məntəqəsində. Hazırda 58 saylı seçki məntəqəsindəyik. Bildirim ki, ümumiyyətlə 118 saylı Ağdam şəhər seçki dairəsi 3 məntəqə yaradıb Ağdam şəhərində. 57, 58 və 59 saylı seçki məntəqələri. Ümumiyyətlə 58139 seçici dairəni əhatə edir və 3080 nəfər isə Ağdam şəhərində, yəni işğaldan azad olunmuş ərazilərimizdə səs verir və hazırda prosesi siz elə canlı efirimizdə görürsünüz və ən əsası seçki tariximizin ən qələbəlik, ən kütləvi halda seçicilərin gəldiyi seçki kimi həm də tarixə düşdü bu seçicilər. Bunu göstərmək üçün sol tərəfi göstərmək kifayət edir. İndi operatorımız göstərsin. Bax, bu gördüyünüz dəhlizdə kifayət qədər seçici var ki, yəni insanlar kütləvi şəkildə belə deyək, səs vermək üçün məntəqələrə axın edirlər. Hətta biz belə deyək, seçkilərə hələ başlamasına start verilməmişdən qabaq saat 8-dən öncə bağlantımız olmuşdu və insanların məntəqələrin qarşısına necə gəldiklərini göstərmişdik və bu məntəqədə də mənzərə eynidir. Çünki səhər saatlarında biz Ağdam şəhərində, bayaq qeyd etdiyim kimi 57 saylı seçki məntəqəsində olduq, daha sonra Ağdərə şəhərində olduq, sonra Suqovşan qəsəbəsində olduq. Yəni məntəqələrin hamısında demək olar ki, bu görüntülər təkrarlanır. Yəni insanlar kütləvi şəkildə şəffaf, demokratik, ədalətli keçirilən bu seçkilərdə iştirak etmək üçün məntəqələrə axışırlar. Yəni mənzərə səhər saatlarından bu vaxta qədər hələ dəyişməyib. Biz də televiziya olaraq seçkilərin gedişatını çalışırıq, işğaldan azad olmuş ərazilərimizdən saniyə bə saniyə görüntüləyək və tamaşaçılarımızla bölüşək. Mənim Ağdamdan çatdıracaqlarım bunlardır.